her zaman benim gözümün önünde onlarıydı. Ne kadar azap çektiler, ne kadar eziyet çektiler ama sınmadılar. Mühkem durdular. Budur Azerbaycan. Budur Azerbaycan. Vaxtınız xeyir əziz izləyicilərimiz, kanalımıza abunə olmağı unutmayın. Öncədən kanalımıza abunə olduğunuz üçün sizə təşəkkür edirik. Inform xəbər. Əzləyiklər, hər hazırda Rəvan Daş Dəmirovun qəbr üstündəyik. Onun az günüdür. Danışa bilmirəm, çünki çox kədərli, çox qəmliyik. Allah rəhmət eləsin. Həqiqətən çox ürək ağrıdıcı. Allah valideynlərinə səbr versin. Şəhidlərə Allah rəhmət eləsin. Şəhidinizin atasıdır hal-hazırda. Allah rəhmət eləsin. Qəbrin yanındasın. Şəhidlərimiz daim qəlbimizdə, ürəyimizdə yaşayır. Burada dura bilmədi. Mənə
Bana bu halime dön.